Sentyabr Vətən müharibəsinin başlanmasından 4 il ötür. Bu gün Azərbaycan tarixində təkcə bir hadisənin başlanğıcı deyil, həm də xalqımızın iradəsinin, döyüş əzminin və vətənpərvərliyinin simvoluna çevrilən bir gündür. Hər il bu tarix Vətən müharibəsi zamanı canlarını torpaqlarımızın azadlığı uğrunda qurban verən qəhrəmanlarımızın əziz xatirəsinə həsr edilir. Onların qanı bahasına qazandığı torpaqları qorumaq və adlarını daima hörmətlə anmaq hər birimizin borcudur. Mənim balam pilot idi. Yəni ki, müharibə başlayanda o da getdi cəbhəyə, şəhid oldu, gəldi anasına, hədik. Müharibə başlayanda Rəşadın 3 günü qalmışdı təxrisinə. Universitet qutarıb yetmişdi, bir illik idi. Magistra da vermişdi, qəbul olmuşdu Polşada oxumağa. Ona baxmayaraq, dedi mən evdə gözləməyin. Özü ərzə yazıb, ön cəbhəyə getdi. Dedim atam balası. Hərbi paltarda gələcəksən, inşallah gələrsən, qələbə çalacaq. Dedi, ata, hərbi paltarda gələcəm üstümdə bayraqla. Şəhid olub gəlmək indirdi. Ayın 8-də şəhid olub. Vüqarın qarşısında durub, qürurla deyirəm ki, Vüqar sən azadsan. Gəlin səmmi danışaq, 2020-ci ilə qədər o sözü demək bizə nə qədər çətin idi. Bugün Vüqar azaddır. Vüqarın ayağı dəydiyi, o bayraq dalğalandırmaq istədiyi torpaqlar hamısı azaddır. Və Qarabağın hər bir bölgəsində bugünkü gün üç rəngli al bayrağımız dalğalanır. Günün 24 saatin biz 18-19 saatin bir yerdə olurduq. Bir dəfə bir nəfərin xəttinə dəyən görmədim. Nə əskərinə, nə zabitinə, nə yoldaşına, nə dostuna, nə uşağına. Birinci gün o cəbhəni yaranlardan olublar. Bu cəbhəni yarmaq ən çətin şeydir. Belə bir ki, olanın elədiklərinin uçurtdular, yıxdılar. Allahın salamı olsun hər birinin ruhuna. Könüllü getdi, soldat kimi getdi döyüşə. Getdi, qayıtmadı. O həmişə vətənpərvər, hər şeyin yerini bilən bir uşaqdır. O balaların, atasının, anasından üstün vətəni bildi ki, özü də könüllü. Açındamışam, Şodamışam, Suqaşındamışam. İndi bir gün də bizim şəhidlərimizin anım günüdür. Gəlmişik şəhid anamızın yanında dayanmağa. Şəhid anamız da başını dişçi üçünə bəs edir bizə. Amma bizim üçün ürəyimizdir, başımız tacı. İki dəfə getdi, gəldi, yer yox idi, aparmırdılar onu. Axırda mənə deyir ki, ay ana, mən niyə buraxmırsan da? Mən istəyirəm, mən orada olmalı. Mən qalsam, müharibə bitsə, bax, bu sözü indi də yadımdadır. Mənim ürəyim partlayar, mən ölərəm. O qədər qiriyyətli idi, o qədər vətənpərvər idi, o qədər xalqın sevirdi. 1553 deyilən bir yüksəklik var idi. Bizim uşaqlar canları ilə qorumuşdular ki, ermənilərin əlinə keçməsin. Ayın 3-ü, 4-ü şəhid olub oğlum, yəni xəbər bizə 4-ü çatıb, sonra bildi ki, ayın 3-ü. Şiddətli döyüşlər gedən zamanı. Bugünkü gündə mən oğlumun ziyarət edib, başqa şəhidləri də ziyarət elədim. Sabah da Cəbrailin il dönümü olacaq. Yəni bizə şəhidlərimiz əziz, həmişə uca, biz üçün həmişə ürəyimizin, necə deyərlər, elə bir quyuşəsindədir ki, onlar orada heç bir şey yerləşməyən bir quyuşəsindədir. Həmişə biz onları yad edirik.